Aritmiyə hansı problem yaradar? Ürək xəstəliklərinin müasir diaqnostika və müalicə üsulları hansılardır? Damarların müayinəsi üçün istifadə edilən angiografiya kimlərə təyin oluna bilməz? Və yeri gəlmişkən, bu anjiyo məsələsini, angiografiya məsələsini insanlar müalicə üsulu olaraq da belə deyək də, təsəvvür edirlər ki, biz indi buna da aydınlıq gətirəcəyik ki, angiografiya nədir, nədə istifadə olunur, niyə istifadə olunur. Çünki belə bir sözlər yayılır ki, filan kes getdi, angiyo elədilər, açılmadı, ondan sonra əməliyyata getdi. Yəni, belə bir məsələ də var. Buna danışacaq bir azdan. Stent, bayaq bir sual vermişdi. Yəni, stent ömürlükdür, müddətlidir. Каждый. Надо, я даже шутла мы. Это, скорее всего, не скорее всего, а это еще зависит от самого пациента и от человека, который. Каждый человек индивидуальный. Yani bir ферди. Конечно, в молодом возрасте все как бы интервенционные кардиологи и хирурги пытаются делать менее травматичные операции, да, поставить там стент, допустим, да. Gənc, cavan yaşlılardır, yəni pasiyent xəstə nə qədər cavandırsa, o zaman biz çalışırıq və yəni, kardiyocərrahlar da çalışırlar ki, travma az verən bir üsuldan istifadə edək, yəni stentdən istifadə edək. Bivayət, и такие случаи, что один стент поставили и цели жизни пожили человек и больше ничего не понадобится. Бывает такой случай. Olur ki, belə hal olur ki, stenti bir dəfə qoydun və ömrünün axırına kimi insan artıq heç nə lazım olmur, o belə də yaşayır. Но бывает случаи, когда человек постоянно, то есть прогрессируется заболевание и поставили там по максимуму. Насколько я знаю, 56, по-моему, стентов поставили в течение там, жизни. Belə də olur ki, deyir, xəstəlik progressirvəs edir, yəni inkişaf edir. Və mən deyir, belə bir halda hətta bilirəm ki, insana ömrünün axırına qədər 56 dəfə stent qoyurlar. Это зависит от самого пациента, как он после операции, как он себя ведет, как принимает назначение, которое доктор, как следит себя, как... Özünü necə qulluq edir? Yəni, üzr istəyirəm, mənə stent qoydular, mən əgər sigaret çəkənəmsə, yenə sigaret çəkəcəm. Nə istəsəm eləyəcəm, bu yoxdur. Çörək almamaşından gedəcəm, ya da nə bilim, içki içənəmsə, spirti içki qəbul eləyənəmsə, yenə içəcəm, nə eləyəcəm. Və adətən insanlar belə eləyir, təəssüf ki, zərərli vərdişlərə davam eləyirlər. Açıqdır, düpbədüzdür, daim əndə heç olan deyildi, yanaşırlarsa, o stent bəlkə də bir 156 dəfə də dəyişir. Təəssüflər olsun ki, insanlar belə eləyir, belə yanaşırlar. Əgər insanın normal damarları ona, belə deyək də, həyat, belə deyək də, o, nə deyilərək, həyat şəraitindən asıl olaraq nə qədər qulluq eləyirsə, stent o qədər qulluq eləyəcək. Mən belə anladım. Насколько условия жизни будут правильные, будет столько служить человеку. Да. Да? Это, правильно? Да. Ага. Это когда человек вот, не соблюдает диету, там, продолжает курение, там, употребление табака, неправильный образ жизни он продолжает вести. И это, конечно, приводит к прогрессированию болезни, ишемической болезни, и, конечно, там нуждаются иногда и потом открытые операции на сердце. То есть сначала, как бы, если делаем вот стентирование в этих случаях, да, и человек продолжает по-старому вести, да, и, конечно, может потом понадобиться открытая операция. Stentdən sonra, ümumiyyətlə, hər hansı bir qapalı əməliyyatdan sonra əgər insan köhnə vərdişlərinə davam edirsə, zərərli vərdişlərinə, həyat tərzini dəyişmirsə, təyinatları düzgün rəayət etmirsə, sözsüz ki, xəstəliyin inkişafına səbəb ola bilər. Stent yazıq neynəsində? Bəli, burada neynəsin və bundan sonra açıq cərrahi əməliyyatlara ehtiyac ola bilər. После открытых операций иногда нуждается еще такие люди. Ну, это зависит еще от наследственных факторов, да?
açıq cərrahi əməliyyatlardan sonra, yəni burada irsi faktorlar da özünü göstərə bilər ki, sağalmaqda. Yəni, orqanizmin problemi meyilliyi, müxtəlif səbəblər, burada irsi ola bilər, burada həyat tərzi ola bilər, burada iyi biçmək ola bilər, nə ola bilər? Bivayət slučik, qəqda posle arqridih operasiyi, cələm stentirovani şuntov, tam, to есть, posle arqridih, patom işo perexozim na sakridih. Zaxı, belə bir hallar da ola bilər ki, artıq açıq cərrahi əməliyyatlardan sonra biz qapalı əməliyyatlar aparaq. Yəni, açıq əməliyyat oldu, qurtardı, ondan sonra qapalı əməliyyatlara da ehtiyac olur. Ehtiyac olur. İndi bir zəngimiz var bizim, bayaqdan izləyicimiz telefona gözür deyirlər. Biz onu eşitək, zəhmət olmasa. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Buyurun. Salam, doktora sualım var. Təbii ki, buyurun. Doktor, mənə 37 yaşım var, qulaqçıqlar arası çəpərin defekti deyiblər ekokardiogramada 7 milli. Bir də deyirlər ki, biri deyir ki, ona operasiya eləmək olar, biri deyir yox. O nə qədər doğrudur, operasiya olar, yoxsa yox, 8 milli. Значит, чем заключается жалоба? 37 лет позвонившему, у него в правом предсердии перегородка. Она увеличена, по-моему, до 8 перегородка? Сантиметров. Да. Вот нужна ему операция или нет? Значит, это, насколько я понял, это то есть дефект межпредсердной перегородки может быть. То есть это врожденная болезнь, когда между предсердием есть сообщение, то есть не закрывается вот этот участок. Aha. Это врождённый, если я правильно понимаю. Анадан гельмэ хасалихтими бу сиздаки, о чапер еринен, демек, анадан гельмэ о чаперин олмамағыш сәбәпли, әлаге, демек, кулақчықлар арасында әлаге позылур вә ачық әлаге яраныр. И в этом случае во много зависит от эхо сердца и от... Санзирование, вот иногда делаем, меряем давление между разными участками сердца и делаем заключение, надо этому человеку операцию или нет. Bu zaman müayinə vaxtı, demək, ürəyin müxtəlif hissələri arasında olan təzyiq yoxlanılır, zandirovani, yəni təzyiq yoxlanılır və artıq bundan sonra biz qərara gəlirik ki, burada əməliyyat eləmək lazımdır, yoxsa əməliyyat eləməyə ehtiyac yoxdur. Əsli defekt malinki, da? Əgər orada qüsur kiçikdirsə... İnniyyət o prodüjeni çərəz edək defekt, Yəni, o qüsur hərəkətə səbəb olmursa, demək, artıq burada... Если дефект большой, да, это приводит к смещению крови, да, смешивается артериальный и венозный кровь смешивается. Yani артериялардан ахан канла, венолардо ахан кан карышырса, артериал и веноз кан бирине кечирсе, бу заман элбетте ки амелиятка ихтияч. Целам или закрыто, или тоже открыто операция. Беле халларда хем капалы амелият олуна билер, хем açıq əməliyyata qarıla bilər. Aydın, doktor, mən istəyirəm bu müayinə məsələlərinə bir toxunaqda bu angiografiya deyilən bir şey var ki, insanlar onun eyni zamanda müalicə proseduru olduğunu düşünürlər bəzən. İndi anjiyo kimə lazımdır? Elə arasında hər kəs anjiyo kimi tanıyır. Anjiyo hansı problemlər zamanı lazımdır? Bu proses necə aparılır? Ağrılıdır mı? Ağrısızdır mı? Yəni, bunlardan danışıq yavaşır. Siz də tərcüməni zəhmət olmasa, mən olaraq da bizim telefonumuzu bir daha xatırladım. 585-35-15-02 ilə. Ürək ilə bağlı nə sualınız varsa, işləməyə hazırıq. Bayaqdan zəng edən insanlar, biz biri görürük ki, ən çox orta yaş nümayəndələrdir. Yəni, 30-45 yaş arası insanlardır. Bu çox maraqlı bir şeydir. Əslində, çox qorxudan bir statistik. Eşidə yatıq doktorun cavabını, buyurun. Классическая ангиография, то, что называется, да, это... Классик ангиография, мы, скорее всего, используем при ишемической болезни сердца, и это диагностическая процедура. Диагностик при амалиях. Может, у человека ничего не выясняется на этом, то есть, может, человек нет там сужения здорового человека,
такой может быть. Yani ola bilər ki, orada heç bir inicialən yoxdur. Orada xəstəlikdən əlamətlər yoxdur. Biz artıq heç nə etmirik. Ondan yani davam etmirik. Или плавно вот ангиография плавно можно перейти в стентирование вот этих сосудов. Это уже лечение. Ondan biz yani belə stendə də keçmə bilərik. Yəni davam da. Bu artıq müalicə prosedurudur. Bəli, artıq müalicə prosedurudur. Стентирование это лечение уже. Aha, artıq bu стентирование bu müalicədir. Yəni üzr istəyirəm, kimsə gəldi ona anjiyo edirsiniz, angiografiya olunur və angiografiya da siz görə-görə ki, orada bir problem var, artıq stent də orada yerləşdirilir. Yəni, pəşəl çıxılar, vidite, ki, tam есть какие-то дефекты, и вы сразу после этого... Angiografiya, после сразу переходите к стенту. И есть еще, кстати, angiografiya, но это не ангиография, что по-другому называется, но при врожденных пороках сердца тоже делаем сондирование сердца, то есть значит меряем там давление и смотрим контрастное вещество, откуда, куда проходит и так далее. Это тоже как бы ангиография при врожденных пороках сердца. Анадан гельме урек пороклару заманы. Belə bir əməliyyat biz, yəni diaqnostika üçün və ona da angiografiya adlanır. Orada da biz kontrast maddə yer edilir. Maddənin o miqdarı yoxlanılır. Ondan sonra stentləşmə orada aparılır. Это диагностическая процедура. Bu da diaqnostik bir prosedur. Bir-birinə bənzər. Диагностик bir prosedur. В этом случае можно там, допустим, закрыть дефект вот межпротерной перегородки. Это уже будет лечение. Ага. В этом случае врождённых пороков. Yani, belə hallarda biz deyir, həmin eyni vaxtda o çəpərin deyir müalicəsini də apara bilərik. Artıq bu diaqnostik yox, müalicə. Yenə də müalicəyə keçir. Keçə bilər. Или там закрыть патологический проток там стентировать вот этот патологический проток. Ну это касается врождённых пороков. Yani bu hamısı anadan gəlmə paroklara aid olan. Ürək üsubları üçün nəzərdə tutulur. Üsublarda olan, bəli. Doktorumuz ən çox ürəyin ritmi ilə də məşğul olur və bu barədə danışmağa dəyər. Çünki bir çox aritmiyalar var ki, onlar sonda ürək çatışmazlığına qədər gətirib çıxarır. Ancaq insanların bundan xəbəri yoxdur. Bu arada biz biraz qidalanmaya da toxunmaq istəyirik. Çünki el arasında şirniyyatın, duzun, qəhvənin və çayın belə deyək, ürək ritmini pozması ilə bağlı məlumatlar var. Bunu doktorumuzdan soruşmaq istəyirik praktik olaraq ki, məsələn, biz həyatımızda nələrə diqqət eləyək ki, bax, bu hallar bizimlə baş verməsin. Məsələn, Azərbaycanda ən çox çay istifadə olunur, Gürcistanda ən çox kofi istifadə olunur. Yəni? Qəhvə istifadə olunur. Ürək problemləri yaradarmı, ya da ürək xəstəliklərinə olarmı, olmazmı? А когда вот человек использует как бы чрезмерно, да, любое лекарство как бы в чрезмерных дозах, это ад, то есть это как бы это уже. Çayın da, kofinin də normada, lazımı miqdarda istifadə edilməsi ziyan verməz sözsüz ki. Ancaq həddindən artıq istifadə olunması hər ikisinin sözsüz ki. Məsələn, üzr istəyirəm, normal nədir? Məsələn, duzun çox istifadə olunması arterial təzyiqin artmasına gətirib çıxarda bilər. Кафеда, кофеда. Норма не едили. Норма не гадали. Сколько там? Сколько? Вот кофе. Норма кофе какая? Можно, ну, максимум там 2 стакана там в день. Гюне. Гюне 2 стакан кофе, yani максимум. Bu, insanın ürək problemlərinə yaxılamaması üçün də. Da. Это чтобы избежать сердечных проблем. Да. И в том числе и чай можно вот к этим относиться. И много соли и так yani, далее. Чай, да, туз, да, или блан, хамсы, да, кофе, кими, yani, бу сырадан бы, ки. Хаддина ашма лазым дейм. Юмурта ise хейрлы олмасыйла. Юмурта. О, хейрлы олмасыйла бағлы дейлер. Они полезны ли или вредны для проблем сердечных? О, бурда, эсэнда, фикир айрылығы бар. Белок, конечно, можно сколько человек хочет, столько. Но вот
желток, который там внутри, там содержится вот именно холестерин, который повышает риск развития вот этих сердечно-сосудистой болезни. Yani orada bir yumurtanın ağından nə qədər sən istifadə etmək olar. Ancaq yumurtanın samısının tərkibində xolesterin var ki, həmin o xolesterin elə işimik, ürəyin işimik xəstəliyinə yaranmasına yəni səbəb ola bilər. Çox istifadə olunması. Deməli, ürək xəstəliyindən əziyyət çəkən insanlar, ürəyin işimik problemlərindən əziyyət çəkən insanlar yumurtanın sarısını Значит, надо использовать в меньшем количестве, если человек страдает ишемической болезнью. Elə alimlər arasında da əslində yumurta ilə bağlı fikir ayrılıqları var. Bir qrup alim onun ürəyə xeyirli olduğunu, bir qrupu isə zərərli olduğunu düşünürlər. Ona görə də biz istədik bir doktorumuzdan da soruşaq görə efirdə, belə deyək, efir vasitəsilə konkret olaraq tamaşaçılarımıza nə deyir? Deməli, hissəsinə görə ayrırıqmış ağı və sarısı. Если у человека есть как бы предположенность, да, развитие ишемической болезни, да, лучше будет, если от этого ограничиться. Yüksək səviyyəli Gürcüstan klinikalarının xidmətlərindən yararlanmaq istəyənlərə yaşamaq gözəldirdən unikal təklif. ARB televiziyası adından tibb müəssisələrinə müraciət edən hər kəsə 10% indirim fürsəti. Pulunuza və vaxtınıza qənaət üçün transfer xidməti də təklif edirik. Sadəcə 055-475-5505 nömrəli qaynar xəttimizə zəng etməklə qeydiyyatdan keçin və klinikaların endirim kampaniyasından yararlanın. Elə indi 7 gün 24 saat xidmətinizdə olan 055-475-5505 nömrəli qaynar xətlə əlaqə saxlayın və 10%-li endirim əldə edin. It's a new dawn, it's a new day, and I'm feeling good. Yeni Palmolive yağların cazibəsi ilə dərinizə parlaqlıq bəxş edin. And I'm feeling good. Yeni Palmolive yağların cazibəsi. Moni Xalça Yuma Mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və Sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Həyatdan nə qədər zövq alırsansa, müasir paltar yuma üsuluna bir o qədər ehtiyacın olar. Persil Gelin vaxtı gəldi. O suda daha təsəlli olaraq ləkələri effektiv təmizləyir. Eyni həcmli tozla müqayisədə gellə siz 2 dəfə daha çox paltar yuya bilərsiniz. Persil Geli kəşf edin. Qızınızın gələcəyi parlaqdır. Bəs onun ağ paltarlarını nə ilə yuyursunuz? Qənaət etmək üçün hər dəfə endirimdə olan yuyucu tozlardan istifadə edirəm. Qənaət edərkən qızınızın parlaq görünməyini unutmayın. Amma necə? Taydın köməyi ilə. Amma qar bəyazlığı əldə etmək üçün Tide-ın çox bahalı olduğunu düşünürdüm. Xeyr, Tide fikirləşdiyindən daha ucuzdur. Bundan sonra ancaq Tide istifadə edəcəm. Mən sevgi üçün hər şeyə hazıram. Ah, onun üçün hər şeyə hazıram. Bircə bu. M&Dance. Gücü görmək istəyən gücə bax. Bu dəfə gücə baxda iki müxtəlif folklor nümunəsi üz-üzə gələcək. Kəndirbaz yoxsa pəhləvan? İp üzərində qeyri-adi şov müsüfləri heyran edə biləcəyimi? Növbəti mərhələyə kim adlayacaq? Bütün bunlar bazar günü saat 13:15-də ARB-də. Pərvin və Suatın ailəsi, onlar hələ beşikdə olarkən gələcəkdə evlənmələri üçün razılaşırlar.
Kızı görenden sonra da bana sağ ol diyeceksen. Yaxşı görə yatar. Zaman keçir və Suat təhsil almaq üçün Avropaya yollanır. Mən Avropada sizin kimi gözəl bir qız görməmişəm. Deyəsən siz qarşınıza çıxan hər qıza belə deyirsiniz. Döndüydən sonra isə ailəsinin təkidi ilə Pərvinlə görüşür. Əgər başqasını sevirdisə, niyə mənim gül kimi qızımı istəyirdisə? Gülüzar romantik komediyası. Bu axşam saat 20:10-da Ayrbədə. Xəstəliyinə mübarizə aparırsınız? Artıq xərc çəkməyə və vaxt itirməyə dəyməz. Gedəcəyiniz tək ünvan Qoça İngorok adına. Yüksək texnologiyalı universitet klinikadır. Burada ən müasir avadanlıqlar, ağıllı robot texnologiyaları, böyük qan bankı, rəqibsiz laboratoriya və peşəkar tibb personalı sağlamlığınızın keşiyində dayanacaq. Qoça İngorok adına yüksək texnologiyalı universitet klinikasında bir çox xəstəlik tamamilə sağaldılır. Ünvan Gürcüstan, Tiflis şəhəri, Sinandali 9. Bizim bu gün ürək məsələsi ilə bağlı interaktiv sualınız var idi. Saçların erkən ağarması ürək damar sistemi xəstəlikləri ilə bağlı ola bilərmi deyə soruşduq sizdən. Cavab faizləri var mı? İndiki faizləri nəzəriyyə etsək, zəhmət olmasa bizim əməkdaşlarımızı səslənək. 10% deyir ki, bəli. 10%, cəmi 10% deyir ki, saçların erkən ağarması ürək damar sistemi xəstəliklərindən bağlı ola bilər. Xeyir deyənlər nə qədərdir? 10%. 10% də xeyir deyir. Qalan 80% deyir ki, valla biz nə bilək, saçın ağarması ürək damar xəstəliklərindən bağlı ola bilərmi? Maraqlı bir məsələdir. Saçın ağarması kimsə, məsələn, 30 yaşında, 35 yaşında, 20 neçə yaşlarda saçı ağaranda deyirlər ki, nəyəsə problem var, nə düşünürsən belədir. Yəni, bunu adətən nevroloji problemlərə bağlayırlar. Deyirlər, sən fikir çəkirsən, nəyə neyirsə. Və bir də indi ürəklə bağlı biz sizdən soruşuruq. Ürək problemlərinə bağlı ola bilərmi? Не доказано, что это связано с проблемой сердца. Amma belə bir məlumat da biz əldə elədik. Yəni, bilməm, siz buna razı ola bilərsiniz, ya yox. Deyir ki, saçların ağarması ilə ateroskleroz deyir, oxşar bir bioloji prosesdir. Ateroskleroz, sidenie valoz, yəni, saçların ağarmasının sürəti belə bir məlumat var ki, ateroskleroz inkişaf sürətinə xəbər verə bilər. Может быть, есть так. Сидение волос может говорить о скорости развития атеросклероза. Это не доказано. Есть предположение, как бы, но это научно не доказано. Bu yalnız, yəni, belə... Tam müzakir olunmuyor, bəli, sübut olunmuyor. Sübut olunmuyor, elmi sübutu yoxdur. Bu elə belə... Bir mülahizə olaraq qalır. Bir izləyicimiz var, telefon xəttindədir. Onun sualını işləyə zəhmət olmasa. Hər vaxtınız xeyir. Salam, Mirəkin. Salam, əşri biz. Bir balaca, ucadan bir işləyə zəhmət olmasa, bir balaca. Və televizordan uzaq dayanın. Aha, televizordan uzaq dayanın, başlıca, ha. Buyurun. Başınızlar olsun, sağ olun, buyurun. Mənim 57 yaşım var, 15-22 dənə stent qoydurmuşam ürəyimə. O stent, deməli, damarlar biri 99%, biri 85% tutulmuşdur. Stent dərəfəsində dedilər ki, 3-cü damarında tutulub, 60%. Eşdirsiniz mən? Eşdirsiniz, buyurun, təbii. 60% tutulub, onu gələcəkdə baxarım, lazım olsa stent qoydurarım. Sonra onunla əlaqədər mən getdim İrana, dedim beləm ki, vəziyyətdir. Onlar dedilər ki, yox, tutulma yoxdur. İndi mən həmən o 60%-dən, yəni tutulmasın deyibəm, mən hansı dərmanlardan istifadə eləməliyəm ki, o üçün damar tutulma söhbəti olmasın. Mən ona görə sizin aradılar. Gəm belə eləyək də. Biz buradan... Belə bir ixtiyarımız yoxdur, belə bir hüququmuz yoxdur ki, sizə resept yazaq ya da burada hansısa qonağımız sizə birbaşa efirdən resept yazmaq hüququna manik deyil. Sadəcə olaraq bu məsələ ilə bağlı hansı dərmanların istifadəsi yox, sadəcə olaraq 60% tutulan damarın çarəsi nədir? Müalicədir, dərman müalicəsidir yoxsa o da stentdir ya da başqa bir şeydir? Onu soruşaq. Dedib, stent var da, iki stent var dedib.
Sadəcə bir damarında 60% tutulma var və nə etmək lazımdır? Yəni, orası da qoyulmuyor. Damarı tutan bir insana nə lazımdır? Biz burdan üzrlü hesab edin ki, sizə bir belə deyə edirsə, deyə bilməyəcək həkimimiz. Yəni, ixtiyarımızda yoxsa buna? Медикаментозное лечение, оно эффективное или там нужно вмешательство? Во-первых, это зависит, где находится вот этот сужение, насколько важен вот этот участок. Ага. Хэмин о даралма, тутулма сахэсинин харда олмасы вачибдин. Гене 60% тутулма. Артык бөй бір тәрүкеден ме хабар веришь? Тарих это 60... Минуточку. Вот 60% сужения, это опасность, это говорит о какой-то опасности? Так четко сказать тоже нельзя. Bunu da dəqiq demək olmaz. Смотря где находится сужение. O da baxır hardadır, o daralma hardadır, hansı hissədədir. Nə dərəcədə o daralma hissəsi vacib bir hissə. Həyatı vacib bir hissə. Индивидуальные факторы, факторы тоже здесь присутствуют, как бы, насколько быстро развивается вот, ишемический болезнь. То есть, если у человека, там, допустим, нету быстрого развития вот этих плешек, да, и медленно протекает, да, это не страшно. И можно оставить вот это 60%, ничего не делать. А, по дыр, аслыды ондан ки, xəstəlik nə dərəcədə inkişaf edir. Yəni, fərdi faktordan asılıdır. Əgər sakit gedirsə, güclü inkişaf getmirsə, progressivit bilənmirsə xəstəlik, kəskinlər, bu zaman deyir, 60% deyir, saxlamaq olar, onun qorxusu da olmaz, təhlükəli olmaz. Bəli, və müalicə, dərman müalicəsi ilə bunu yəni, aradan qaldırmağa çalışmaq olar. Və tarix, işo, есть такой метод, вот 60% создает сопротивление для крови, сопротивление протекания через это отверстие или нет. Есть такой FFR называется, вот, можно померить... Это аппарат такой? Это способ, померить давление, то есть вычисляется разница давления до стеноза и после стеноза. То есть, это 60% создает ли препятствие для протекания крови или нет? Вот это тоже можно Белый сделать в этом случае. Белый бир усул var, yani bu usulundan təyin etmək olur ki, təzikdən, təzik yoxlanılır. Stenozdan qabaq və stenozdan sonra o daralma mançilik törədir, yoxsa törətmir. Yəni, qanın axarına, getməsinə, işləməsinə mançilik yaradırmı, yaratmırmı? Yəni, nə dərəcədə o, yaradır? Fərdə olaraq orada olan vəziyyətdən asılıdır bu. Bir mənalı bura demək olmaz ki, hə, 60% tutulubsa, bu lazımdır, bu lazımdır, bu lazımdır. Bu da fərdi olaraq damarın hansı səsini tutulmasına səhvət gedir. И как себе человек чувствует? То есть, есть ли симптомы, там, боль, загрузение при нагрузке и так далее, вот на нагрузке, да, это тоже İnsan важный фактор. İnsan özünü hiss, necə hiss edir, ondan da asılıdır ki, məsələn, rahatdır mı, yoxsa tez-tez ağrılar olur taraq nahiyəsində, yəni bir balaca kürək nahiyəsində, yəni bir balaca yüklənəndə, hər hansı bir fiziki yüklənmədə narahatçılıq hiss edirmi, yoxsa yəni hiss etmir. То иногда бывает, вот у одного кажется там 60%, у другого там 70%, у третьего там 50%, и то есть у разных людей вот оценка вот этих процентов, как бы, ну, можно сказать, что индивидуальные. Yani 50%, 60%, 70% hardasa tutkunluq ola bilər, fərdi olaraq. Hərəsində bir cür özünü göstərə bilər, müəyyən faizlər. Həmin müxtəlif faizlər hərəsində hər insanda bir cür özünü göstərə bilər. Bir şey var ki, məsələn, ənənəvi bildiyimiz bir ürək müayinə metodu var. Yəni, istənilən ürək xəstəsi ilə bağlı bu birinci aparılan üsuldur. Kardiyoqramma. Kardiyoqramma bizə nəyi deyir ürəklə bağlı? Ürəyin hansı проблемнернин что нам говорит кардиограмма это самый простой и очень информативный способ ən sadə və ən çox informasiya verən bir üsuldur. Nədən informasiyadır? Какую информацию дает кардиограмма? Кардиограмма дает информацию, сколько частота сокращений сердца.
demək belə bir informasiya verir ki, ürəyin fəaliyyəti demək yığılıb açılması da kəstatadır. Üzr istəyirəm, burada bizim kardioqram aparatı da var. Siz ola məndə yoxdur zəhmət olmasa, mənə maraqlı gəldi. Radiosuna düşün. İmun interesi. Mən bir şey təqdim etmək. Можно походу рассказывать, да? Да, да. То есть... Ложитесь. Узам лазим, да. Ложитесь и... Ноги освободите еще. Мене Burada mikrofonlar var, mən bunları bir çıxardım, zəhmət olmasa. Doktorumuz elə bu işi reallaşdırdıqca bir sual da vermək istəyirəm. Düzdür, kardioqrama çox insanın belə deyil. Если в рождении там заболевание сердца, тоже можно увидеть на кардиограмму. Yəni, anadan gəlmə qüsurları kardioqramada təyin etmək olar. Aha, aritmiyalar olar mı? Конечно, да. Aritmiyalar da olar. На кардиограмме иногда можно определить. Bəzən aritmiyaları təyin etmək olar kardioqramada. Aha. Çünki aritmiyalarda adətən çətin bilinir. Bəzən doktorlar onları insanlarda aşkar edə bilmirlər. Тяжело, но иногда бывает, что вот именно врождённые аритмии, которые, то есть признаки врождённых аритмий именно видно на кардиограмме. Иногда бывает такое. Anadan gəlmə aritmiya əlamətləri məhz elə çox vaxt kardioqramada bilinir. И видно даже очень такие страшные признаки вот этих, то есть так сказать, Можно увидеть те признаки, которые заставляют нас глубже исследовать человека. Hətta kardioqramada deyir, elədir əlamətləri biz görə bilərik. Məcbur olaraq həmin insanı daha dərindən tədqiq edək. Bir dəqiqə. Olan olub da kesən keçib. Götürün zəhmət olmasa. Kardioqramada danışır doktorumuz. Bayaq qeyd elədi ki, əslində kardioqrama vasitəsilə bir çox problemləri bilmək olar. Xüsusən də bu mikrofonla məndə olmayacaq. Qüsurlarını, eyni zamanda bunsuz daha ciddi ürək qüsurlarını və problemləri onun vasitəsilə öyrənmək mümkündür. Sadəcə insanlar gərək vaxtında müraciət etsinlər və bundan sonra doktorlar artıq seçim edirlər kardioqramadan sonra sizə hansı müayinələr lazımdır, hansı müayinələrdən keçməlisiniz, hansı müdaxilələr aparılmalıdır sizin ürəyinizlə bağlı. Bax, bütün bunlara artıq doktorlar qərar verir pasientin vəziyyətinə uyğun olaraq. Ümumiyyətlə, biz bugün proqramımızdan bu yana aritmiyalar eyni zamanda qapalı aparılan ürək əməliyyatlarından danışdıq. Doktorumuz da Gürcüstandan, Tiflisdən, Qoça İnqarokov adına Yüksək Texnologiyalı Universitet Klinikasından studiyamıza təşrif buyurub. Əgər siz də müraciət etmək istəsəniz, xüsusən də ciddi ürək problemləri ilə bağlı, buyura bilərsiniz. Ekranın aşağı hissəsində klinikanın ünvanı, eyni zamanda əlaqə nömrələri göstərilib və bizim qaynar xəttimizə müraciət etməklə də siz yenə də klinikaya buyura bilərsiniz. Sinandali küçəsi 9 ünvanda yerləşir Tiflisdə, çox məşhur yerlərdən biridir. Ümumiyyətlə, bu ərazidə demək olar ki, ən çox klinikalar yerləşir və haqqında söhbət açdığımız klinikada çox böyük bir binası var. Rahatlıqla tapa biləcəksiniz həmin əraziyə yaxınlaşsanız, hətta uzaq məsafələrdən də klinikanı görmək mümkündür. Doktorumuz məhz həmin klinikada çalışır, studiyamızda qonaq olan doktor və kardioqramanı çıxarırıq. Doktor vəziyyəti deyəcək və heç vaxt eləməm, sən dedin, hə, kardioqrama? Yox. İndi baxacaq vəziyyətə. Это первая кардиограмма. Да, здесь можно сказать, что в данный момент как бы у человека нету никакой аритмии, нету признаки врождённых заболеваний и Нету ишемические Narahat olmaya bilərsiniz. Siz tamamilə sağlamsınız, maşallah. Alqışlayaq. Gözdəyim də sizi. Bax, indi siz mənə deyəcəyiniz, zəhmət olmasa. Bax, o kardioqramalarda biz ənənəvə olaraq, belə deyək də... Tradisional kardioqrama. Biz görürük ki, orada belə xətlər var, nə bilim nələr var. O xətlərin düz olmasını ya da, belə deyək də, belə qalxıb elməsindən asılı olaraq,
Həkimdən artan deyirlər ki, sizdə nəsə problem var ya yox. Yəni, kardioqramma. Конечно, там каждая... Олар мы? Каждый участок вот здесь как бы соответствует значит, сокращение тех или иных участков сердца. То есть сначала сокращается сердце, и потом сокращается желудочки. Hər bir sahə ürəyin müxtəlif sahəsində olan fəaliyyətini əks etmir. Malinki, dəbusim, malinki zubec, qatoris nəçəl nəçinəc, da, etə tak nazivayim pep. Zubec, etək, soətvəsvəyət səqrəşəni pri sərdzi. Pri sərdzi, demək. Başoy, to, što çördəçki. Ani, qulaqçığın səqrəşəni jirudəçki. Aysa, demək, kiçik o xətlər, qulaqçıqların fəaliyyətini göstərir. Biraz böyükləri isə mədəciklərin fəaliyyətini göstərir. Соответственно, нарушение тех или иных, значит, сегменты, нарушение, допустим, бывает там фибрилляция при сердце, там аритмии сердца разные, которые сразу видно прямо на кардиограмме, да? Yani кулакчыкларда фибрилляция, аритмия, олар дәрдал кардиограммада өзүн көрсөтөт. Или нарушение так называемой реполяризации желудочков, который носит там врожденный характер, и это может сказать, что у человека есть риск внезапной смерти. Ага. Это кардиограмма, да, дир, о мэдэчиклэрин, хэсэлликлэрин, функциясын, демек, позулмасы, ölümə gətirib çıxardan əlamətləri göstərir. Üzr istəyirəm. Proqramımız yekunlaşır yavaş-yavaş. Bir də baxırıq ki, oradan altın titrləri qaçır, bizim komandanın adları yazılır. Məni sevindirdi, sağ olun. Gəldiyinizə görə çox sağ olun. Minnətdarıq sizi tanımaq çox xoş oldu. Burada bütün Qoçay İnqrafan Yüksək Texnologiyalar Universitet Klinikasını salamlayırıq. Siz təşəkkürümüzü bildirir. Çox sağ olun. Siz təşəkkürümüzü bildirir. Var olasın, gəldiniz. Növbəti buraxılıqlarda biz yenə də mütəxəssislərimizi dəvət edəcəyik. Özünüzü qoruyun. Sabah saat 2 tamamdan düz 4-ün yarısına qədər studiyada olacaq. Hələlik. Özünüzə yaxşı baxın.